Tam əziz şagirdlər, mən Dostaq Akademi Təlim və Təhsil Mərkəzinin İngilis dili müəllimi Kərim Vallazovam. Bu gün sizinlə sınavda istifadə olunmuş ingilis dili suallarının izahlarına baxacağıq. 1-ci sualda choose the noun ismi seçməyə tələb olunur. A variantında meet görüşmək deməkdir, feldir. B variantında slowly asdan yavaş deməkdir və zərfdir. C variantı beautiful gözəl deməkdir, sifətdir. Ye variantı greet sağlamlaşmaq deməkdir, feldir. Doğru variant D variantı olacaq. Child uşaq deməkdir və isimdir. İkinci sualda düzgün variantı seçməliyik. A variantı doğrudur. Fəsillərin qarısında in sözü işlənir. B variantı yanlıştır, çünki on monday olardı. Həftə günlərinin qarşısında on işlənir. C variantı yanlıştır, çünki at the weekend olardı. D variantı yanlıştır, in winter olardı. Eləcə də on saat idi olardı. 3-cü sualda support sözünün tərcüməsini soruşur və support dəstəkləmək deməkdir. Doğru variant D variantı olacaq. 4-cü sualda A variantı yanlışdır, çünki mastan sonra to gəlməz. B variantı yanlışdır, çünki have to bu şəkildə inkarlaşmaz. Don't have to şəklində inkarlaşar. D variantı yanlışdır, çünki you don't have to olardı. Eləcə də E variantı you have to go olardı. Doğru variant C variantıdır. 5-ci sualda Azerbaijan people celebrate. Azərbaycan xalqı qeyd edir. Sentyabrın 15-də Bilik gününü. Doğru variant noledge dey olacaq. C variantı. New year yeni il deməkdir. Nowruz holiday Novruz bayramı, Independence Day müstəqillik günü, Mother's Day isə Analar günü deməkdir. 6-cı sualda I will go to Italy next year. Next year-nin qarşısında heç bir sözünə işlənməz. Doğru variant E variantı olacaq. 7-ci sualda Qayıdış əvəzliyin seçmə təyibonu bizdə və qayıdış əvəziyin cümlənin mübtədaсына uyğun seçilməlidir. Cümləmizün mübtədası zey olduğu üçün doğru qayıdış əvəzliyi zəm, servis olacaq B variantı. 8-ci sualda cümləyə diqqətlə baxarsaq, sonda next week görərik, yəni gələn həftə deməkdir və gələcək zamanda olmalıdır. Ona görə doğru variant E variantı olacaq. 9-cu sualda the weekend sözünün önündə düzgün söz önü ət olmalıdır. Doğru C variantı olacaq. 10-cu sualda evening sözünün antonimini seçməliyik. Evening axşam deməkdir. Səhr isə morning olacaq B variantı. 11-ci sualda bizdən say seçmək tələb olunur və doğru variant D variantı olacaq to çünki first, third, eleventh və second isə sıra saylarıdır. Amma bizdən isə miqdar sayı seçməyə tələb olunur. 12-ci sualda nöqtədən sonra have to gəlir mastan və shotdan sonra to gəlməz. Ejə də B və C-də have not və hadn't kimi inkarlaşa bilməz, don't have to və ya xod didn't have to şəklində inkarlaşardı. 13-cü sualda could sözünün üstünlük dərəcəsini seçməyə tələb olunur bizdən və cold üstünlük dərəcəsində isə coldest olar. Ona görə A variantı doğru variantdır. 14-cü sualda cümlə sual, sual cümləsidir. Yəni biz onu Z ilə başlaya bilmərik. B, C, D variantı yanlışdır. Bu ot əzət təkdə olduğu üçün arzıya yox, izəyə var. Doğru variant E variantı. variantı. 15-ci sualda düzgün variantı seçməliyik. A variantı doğrudur. İllərin qarşısında inişlər. B variantı yanlışdır. Sağın qarşısında ətişlənər in the past diary, in the evening diary və e, on my birthday diary. 16-cı sualda. Depend on sözünün mənası nədir? Depend on asılı olmaq deməkdir. Doğru variant A variantı olacaq. 17-ci sualda cümləyə diqqətlə baxarsaq yesterday görərik. Yesterday keçmiş zamanın zaman zərfi de dünən deməkdir və biz də keçmiş zamanda qoymalıyıq feili. Doğru variant A variantı olacaq took part. 18-ci sualda nöqtədən sonra to gəlib. A variant və B variantı ola bilməz, çünki şuddan və mastdan sonra to gelməz. Andə have to yox, has to deyirik. Eləcə də haven't elə inkarlaşmaz, doesn't have to şəklində inkarlaşardı. Doğru variant E variantı. 19-cu sualda yenə qal şəvəzliyini qoymalıyıq və mübtədəyə yğun qoyacağıq. Mübtədəmiz Zoktu, cansızdı və təkdədir. Ona görə doğru variant it self olacaq, C variantı. 20-ci sualda sıra sayını seçməyə tələb olunur bizdən. 25-10-20 miqdar sayılardır. 20 service-ə 23-cü deməkdir və sıra sayı